Sponsorlar: Herba Flora, təbiliyin və keyfiyyətin zəmanəti. Final zeytun yağlı qarğıdalı yağı. Salam dəyərli izləyicilər, bugün sizə qara zirə ilə bağlı çox vacib bir araşdırmanı təqdim edəcəm. Alimlər son illər qara zirənin orqanizmə təsirini araşdırır. Zirə sevənlərin orta hesabla digərlərindən daha uzun yaşaması məhz bu araşdırmalar nəticəsində müəyyən edilib. Zirə qəbul etdikdən sonra qadınlar kosmetoloqları, kişilər isə yataqdakı uğursuzluqları unudacaqlar. Niyə? Səbəbləri isə gəlin birlikdə nəzər salaq. İmmun sistemini qoruyur. Tez-tez xəstələnirsiniz, demək hələ də qara zirədən istifadə etməmişsiniz. Alimlər müəyyən edib ki, bu bitki müalicəvi təsirinə görə bir çox sintetik antibiotikdən üstündür. Həm də həzm sisteminə, ümumilikdə bütün orqanizmə ziyan vuran kimyəvi preparatlardan fərqli olaraq, bağırsaq mikroflorasına və orqanizmə mənfi təsir göstərmir. Xərçəng şişlərinə qarşı mübarizə. Amerikalı tədqiqatçılar qara zirənin bədxasiyyəli şişlərin profilaktikasında və qarşısının alınmasında ideal vasitə olduğunu rəsmən təsdiqləyiblər. Bitkidən əldə edilən timoxinon maddəsi həqiqətən də xərçəng hüceyrələrinin inkişafını ləngitməyə və bu prosesi tərsinə çevirməyə qadirdir. Təbii ki, bu bütün xərçəng növlərinin müalicəsi üçün istifadə edilə bilməz. Təkrar edirəm. Qara zirə profilaktika və patoloji prosesin inkişafının qarşısının alınması üçün əla vasitədir. Dərinin vəziyyətinin yaxşılaşdırılması. Antiseptik və iltihab əleyhinə komponentləri sayəsində bitki kosmetologiya və dermatologiya sahəsində məşhurdur. Toxumdan alınan yağ ekstratı irinli yaraların, iltihabların, sanaqların müalicəsində, hətta həddindən artıq tərləmə əleyhinə istifadə olunur. Zirə dəmirov, göbələk, ekzema, övrə xəstəliklərində, papilomalarda, müxtəlif növ səpmələrdə və aradan qaldırılması çətin olan herpes ilə mübarizədə kömək edə bilər. Şərq lomanları standart terapi ilə müalicədə çətin olan vitiligo xəstəliyi zamanı da bu bitkidən istifadə etməyi məsləhət görürlər. Ürəyin və qan damarların sağlamlığı üçün. Hindistan alimləri zirənin ürək damar sisteminə müsbət təsir etdiyindən əmindilər. Qan damarlarını tonusda saxlamaq üçün gündə bir çay qaşığı üyüdülmüş toxum bəs edir. Qara zirə qanın tərkibini yeniləyir və təzyiqi azaldır. Qara zirə yağı əlavə etməklə tam bədən masajı kursları keçirməyi şiddətlə tövsiyə edirik. Bu zaman yalnız təzyiq balanslaşmayacaq, həm də tərkibindəki bir çox vitamin sayəsində dəri daha sağlam olacaq. Qocalma əleyhinə. Sizcə dərinin gözəlliyini yalnız kosmetik vasitələrlə qorumaq mümkündürmü? Cavabınız hədisə səhv edirsiniz. Qara zirənin gündəlik istehsalı dərini dartmaq xüsusiyyətinə malikdir. Qara zirə yağı boynunuzdakı halqaları hamarlaşdıraraq onları daha az nəzərə çarpan edir. Misir kraliçaları əbəs yerə əllərində qara zirə yağı ilə dolu qablar gəzdirməyib. Aptekə qaçmağa və qara zirəni almağa tələsməyin. Hətta zirə vannası eləmək belə bütün yaşla bağlı dəyişiklikləri aradan qaldıra bilməz. Çünki gündəlik qəbul və dozlara ciddi yanaşmaq vacibdir. Yalnız kompleks şəkildə yanaşdığınız zaman ondan nəticə əldə edə bilərsiniz. Enerji verir. 100 qram emal olunmamış qara zirə toxumu 375 kaloriya malikdir. Toxumların tərkibindəki yağlarda həll olunmayan enerjiyə səhv olunan xeyirli karbohidratlar var. Ona görə də qara zirənin gün boyu gümrahlıq verməsi heç də təəccüblü deyil. Məsələn, Hindistanın sakinlərini götürək. Onlar mexanikləşdirilməmiş kənd təsərrüfatı ilə məşğul olurlar. Gündəlik qara zirənin istehlakı sayəsində tarlalarda günəşin doğuşundan gün batımına qədər işləyə bilirlər. Yəni qara zirə onlara enerji verir. Maddələr mübadiləsi. Kalorisinin yüksəkliyinə baxmayaraq, qara zirə bədən tərəfindən mükəmməl şəkildə mənimsənilir. Bədənin motor və ifrazat funksiyasını sürətləndirir. Soyuq dəymə və davam edən iltihabi proseslər üçün çox vacib olan ödqovcu kimi çıxış edir. Mədə-bağırsaq traktının əzəllərinə rahatlaşdırıcı təsir göstərir. Tərkibindəki yağlar sayəsində laksativ xüsusiyyətlərə də malikdir, yəni o qəbizliyi də aradan qaldırır. Arıqlamaq üçün. Dietoloqların çəkini normal həddə saxlamaq üçün tövsiyə etdiyi müəyyən sxemlər var. Bunlardan biri də məhz zirədir. Zirə toxumları iştahı əhəmiyyətli dərəcədə azaldır və axşam saat 6-dan sonra soyuducuya getməyi unutdurur.
Qadın sağlamlığı üçün mioma, endometrioz, polip, uşaqlıq boyun eroziyası və cinsiyyət orqanlarının şişlərindən əziyyət çəkən qadınlara zirə yağı hopdurulmuş tamponlar istifadə etmək tövsiyə olunur. Bu üsul ənənəvi tibbdə müalicəsi çətin olan xroniki xəstəliklərin aradan qalxmasına da kömək edə bilər. Qara zirə aybaşı zamanı qanın axımını asanlaşdırır, spazmaları aradan qaldırır, ağrını götürür, sikli normallaşdırır, klimaksı ləngidir və qadın orqanizminə əlavə enerji verir. Südü az olan anaların qara zirə toxumunun südünü içməyi məsləhətdir. Kişi sağlamlığı üçün. Zirə yağının tərkibində olan bitki hormonları fəaliyyət baxımından testosterona bənzəyir. Onlar libidonu və potensialı artırır. Cinsi hormonların fəaliyyətinə müsbət təsir göstərir və prostat vəzini xəstəliklərdən qoruyur. Zirə prostatit, uroloji infeksiyalar, prostat adenoması, sonsuzluq kimi geniş yayılmış kişi xəstəliklərində də çox faydalı təsir göstərir. Belə dəyərli izləyicilər, bugünlük də bizdən bu qədər. Bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.